Belə bir şey özümdən fantazi düzəltdim. Deməli burada ocaq yanır. Orada 10 deşik var deyə orada. Oradan girir boçkanın içinə hava üstü. O tərəfdən çıxır. Belə bir şey özümdən icad eləmişəm. Şimdi bilmirəm nə tər olacaq. Bunun altında da odun yandırdım. Əlavə istilik. Burada belə boçkayı kəsmişəm. Ayaqlardan düzəlmişəm. İki dənə də toyuq qoymuşam bura. Burada bunun ədavasını vurmuşam. İndi ağzımı bağlayıram. İçəri də temperatur lazımı qədər yaxşıdır. Temperatur yüksəkdir. İndi mən gözləyirəm pişsin nə olacaq. Pişəndə qədər də bir deyə burada pür rəngi çay. Qəşəng belə Şəkidən gəlmə çəkili yoxdur. Şəkin dağlarından təbii. Belə proses gedir. Görün bunun axırı nə olacaq. Bu arada da bağda indi pişəndən sonra buradan yaxşı soğan, sarımsaq, nanə tazə-tazə. Bağın gözəlliyi. Burada da mən balaca quş var, girib bura yumurtaları var. Yəqin indi yaxında bala çıxacaq. Burada toyuq pişdikcə yağı damcılayır, yanır. İstilik ki vurur. Bir də odun atıram. Qəşəng keçən ildən bəri topladığım odunlar var. Odunum çoxdur maşallah. Yığmışam bura. Buradan quruyublar bunlar. Üstündə bağlamışam yağış vurmasın. Burada hamısı öz qaydasındadır. Çiyələklər də mələ gəlir. Hələ düzdür. Yay biraz gec gəlir bura. Havalar hələ gələn həftədən 15-16 dərəcə göstərir. Əsas panik məsələsidir. Cilasım hazır, cilaslar. Alma. Elə heç yer yaşıllaşmayıb heç. Adicə üzüm yarpaqları hamı yığıb yiyir. Burada hələ indində mələ gəlir. Heç 30 indində çıxır. Belə bir şey var. Çiyələklər əkmişəm bura. Uuu, üstündə var. Güllər açıb. Çiyələklər də özüm yetişdirmişəm. Əkmişəm, böyüyüb, yan tərəflərə balaca-balaca əkmişəm. Harnikələ. Kiçik işdirlər. Bunlar böyük işdirlər əkmişəm. Soğan, biber, pomidor. Biraz salatlardır. Temperatur 24 dərəcə içərdə. Yüksəlmir ki, yüksəlmir də temperatur. Belə sezon indi başlayacaq inşallah. 10 gün əzada. Bunu pişəndə hazır olunu bir açıq görək necə olacaq. Burada bu qapağını açıb bağladıqca dərəcəsini də artırıb azalda bilirsən belə. Güclü yansın, yavaş yansın belə istədiyin dərəcəyə qoya bilirsən belə. Belə bir şey var. İnan haradasa bir saat yarım. 2 saada yaxındır ki bu pişir. Burada demək olar. İndi mən bunu açacağım. Görək içində nə yedir, nə pişir. Bundan qabaq bir də yaxşı gün çıxdı yağışdan sonra. Burada da güllərim, çiçəklərim. Təsərrüfat belə lalə güllərini indi açacaq. Belə qəşəng bütün güllər var. Saxsağan da gəlib qonağım olur. Çiyələklər yavaş-yavaş inkişaf eləməyə başlayır. Burada demək olar ki, günəş görəndə sevinirik. Gedək açıq, görək nə çıxacaq. Ya Allah, bismillah. Of! Toyuqlar demək. Belə qəşəng bir şəkildə pişib, yoxluya zaman əti necə olub. Əti belə yumşaqdır, yumşaq. Dadına baxmalıyam, qoparmalıyam ki, görəndə necə olub. İçində yoxlamaq lazım ki, qalın ətləri çox qəşəng pişib, sənə deyim ki. Harika da harika. Yumuşak. Şöyle
sinə tərəfinə baxmaq istəyirəm ki, o necə pişir. Of, sinə tərəfi. Görək bu sinənin adəti yaxşı pişir yoxsa yox. Of, necə lazımdır. Elə bil, o qrid alırsan, hep soyuq. Süpərdir, süpər. Burada sulu qalır. İçi pişir, amma yumuşaq. Toyuq əti normalda quruyur. Yemək olmur, adam boğazını yapışır. Bu süpər olur. Burada yəqin balıq, qoyun əti. Mən bunları indi yavaş-yavaş yoxlayacaq. Süpər. Həqiqətən sinəsi də qəşəng pişir. Bəh, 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 bəh